Salam. Biz yeni silsilə dərslərə başlayırıq. Bu dərs silsilələrindən biri fotoqrafın sirri adlanır. Fotoqrafın sirri dedikdə, yəni əsasən yəni proqramlar nəzərdə tutulub hələ ki, növbəti saylarımızda nəzərdə tutmuşuq fotoaparatla işləmələri göstərək. Deməli, Adobe Lightroom fotoqrafın demək olar ki, ən çox istifadə edilən alətlərdən biridir və keçmiş dərslərimizdən bir neçəsini onun üçün bu proqrama ayırmışdıq. İndi isə fundamental olaraq bu proqramın tədrisinə başlayaraq. Deməli, Lightroom ümumiyyətlə açılanda standart olaraq heç nədən ibarət olmur. Yalnız şəkilləri əlavə etdikdən sonra siz bu proqramda istifadə işləyə biləcəksiniz. Bunun üçün folders, add folder. Buradan sizə lazım olan şəkil qovluğunu seçirsiniz. OK düyməsinə sıxırsınız. Beləliklə, şəkillərdən hansını istəsəniz, yəni əllə də seçə bilərsiniz. Check all, uncheck all, uncheck all olub istədiyinizi seçə bilərsiniz. Biz hamısını götürürük, import. Və şəkillər hamısı standart olaraq düzülür aşağıya. Biz hələlik library bölməsindəyik. Yəni ondan sonra hissə isə bu bölmələrə keçəcəyik. Hələlik library-də biz nə edə bilərik? Şəkillər əgər sizə məxsusdursa, nə edəcəksiniz? Əgər siz şəkil çəkəndə balans və yaxud bəzi exposure-ı, yəni hamısını tətbiq etmək istəsəniz, əlbəttə ki, biz növbəti dərslərdə göstərəcəyik xüsusi effektlərin verilməsi, yəni hazır effektlərin verilməsi və yaxud effektin verilib yadda saxlanılması və bütün şəkillərə tətbiq olunması. Ona görə biz hələlik bu hissələrə keçməyəcəyik. Bizə əsas lazım olan hələlik bizim keyword tags-dan istifadə etmə qabiliyyətimiz. Yəni, biz burada, siz əgər bu şəkilləri interneti yerləşdirəcəksinizsə, web saytınızə və yaxud Facebook səhifəsinizə, Google-da axtarışda nə cür getsin? Əlbəttə ki, burada artıq mən yadda saxlamışam deyə burada məsələn standartlarım var. Hər tagdan sonra vergül qoyub yenisini yaza bilərsiniz. Bu bir bölmədir. İkincisi faylın adını buradan dəyişə bilərsiniz. Başlıq, yəni şəkil nəyə aid idi? Tutaq ki, toy fotosessiyası. Haqqında yaza bilərsiniz ki, bütün şəkillər toyda çəkilib. Copyright. Burada siz öz saytınızı və yaxud da ki indi dəbə düşüb kimsə fotoqrafi, kimsə fotoqrafi bu tip yaza bilərsiniz və copyrighted qoya bilərsiniz. Creator əlbəttə ki biz qoyacaq indi. Şəkillərin reytingi üçün 5 ulduz qoya bilərsiniz. Hələlik. Yəni bu biz bu tətbiq olunub yalnız bir şəklə. Yəni fikir versəniz, kommentariyalar hələlik yoxdur. Bundan əgər siz bu sazlamaları hamısına tətbiq etmək istəsəniz, sadəcə Ctrl A edib buradakı nastroykaları, yəni sazlamaları hamısına tətbiq edə bilərsiniz. Məsəl üçün seçib burada yaza bilərsə artıq.
Əlbəttə ki, buradakı sazlamalar hələlik qalır növbəti dərsə. Bizi izləməyi unutmayın, çünki növbəti dərslərdə biz tam fundamental olaraq keçəcəyik şəklin redaktə olunması. Gələn dərslərdə sizi daha maraqlı dərslər gözləyir.